Ayın 20'sinden təlimlərlə cəlb olmuşdum. Həyal iştirak eləmişəm. Mənim dostum, qardaşım, Qasımov İlhamoğlu haqsız yerə şər və böhtanla 12 il həbslə azadlıqdan məhrum edilib. Sizdən artıq dərəcədə xahiş edirəm ki, bu cinayət işini birbaşa öz nəzarətinizə götürəsiniz. Kanalımıza 2-ci Qarabağ qazisi zamanı Orxan müraciət edərək deyir ki, onun dostu Fərid Qasımov şərlənərək 12 il müddətinə azadlıqdan məhrum edilib. Məhkəmə zamanı qazimiz hakimdən dostunun cinayət işinə xitam verilməsi barədə xahiş etsə də, məhkəmənin ədalətsiz qərar çıxardığını və onun xahişini nəzərə almadığını deyir. Onu da bildirir ki, Qasımov Fərid barəsində heç bir şikayətin və tələbin olmadığını və ona qarşı uydurulmuş ziyanın isə tam ödənildiyini bildirir. Qazimiz Ali Baş Komandan İlham Əliyevə müraciət edərək, onun dostunun işini şəxsən nəzarətə götürüb və onun azadlığa çıxmasına köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı qazimizin öz dilindən eşidik. Ali Baş Komandan, canan bizim. Sizi ilk öncə ürəkdən salamlayıram. Bizə 44 günün müharibəsinin bir parçası olduğum üçün, ümumən bu qələbəni bizə yaşatdığınız üçün dərin təşəkkürümü bildirirəm. Mən özüm zamanı Orxan Canbəxşoğlu, 1989 təvəllüddü. Başlamamışdan qabaq ayın 20-sindən təlimlərlə cəlb olunmuşdum. Müavəl ilk günlərindən Füzuli, Cəbrail, Xocavənd uğrunda gedən döyüşlərdə fəal iştirak eləmişəm. Siz tərəfdən də hətta 2 medalla təltif olunmuşam. Onun üçün də ayrıca təşəkkürümü bildirirəm. Cənab Prezident, indiki müraciətim özümlə bağlı deyil, dostum, qardaşım Qasımov Fərid İlhamoğlu ilə bağlıdır. Sizdən xahişim budur və ümid edirəm ki, bu xahişimi nəzərə alacaqsınız. Mənim dostum, qardaşım Qasımov Fərid İlhamoğlu haqsız yerə şər və böhtanla 182.3.2 maddəsi ilə 12 il həbslə azadlıqdan məhrum edilib. Gələn məhkəmələrin birində özüm şəxsən iştirak eləmişəm. Hakimə də müraciət eləmişəm, xahiş eləmişəm, amma təəssüflər olsun ki, buna baxmayaraq ədalətli hökm verilmədir. Cənab Prezident, siz həmişə bütün çıxışlarınızda dəfələrlə bildirmişsiniz ki, bütün şəhid ailələri və Qarabağ qaziləri mənim diqqət mərkəzində olacaqlar. Bunun günün bugününə qədər yəni, hiss edirik, yəni, görürük, ona görə də dərin təşəkkürümü bildirirəm və inanıram ki, Qarabağ qazisi olaraq bu xahişimi də yəni, diqqətsiz, nəzərsiz buraxmayacaq, ona mən həqiqətən inanıram. Mən hal-hazırda Qasımov Fərid İlhamoğluna heç kəsin şikayəti və tələbi yoxdur. Ona ittiham olunan uydurulmuş ziyan tam ödənilib. Biz bu ədalətsiz hökmün apellyasiya məhkəməsinə şikayət ərizəsi vermişik. Sizdən artıq dərəcədə xahiş edirəm ki, bu cinayət işini birbaşa öz nəzarətinizə götürəsiniz. Bu ədalətsiz hökmü ləğv edib, Qasımov Fərid İlhamoğlunun azadlıqdan buraxılması barəsində göstəriş verəsiniz. Təşəkkür edirəm. Qarabağ Azərbaycandır. Yaşasın Azərbaycan.